Öz tariximdə maşın şounu bitirdim. Bu barədə şounun aparıcısı, xalq artisti Murad Dadaşov bir qaza açıqlamasında məlumat verib. O bildirib ki, artıq maşın şounun aparıcılığını etməyəcək. Bəli, artıq biz maşının əsərlərini təqdim edirik. Bugün maşın reality şounun maskarad sürəti bitdi. 18-ci sürətlə bərabər mən də özüm üçün öz tariximdə maşını bitirdim. Çünki hesab edirəm ki, biz layihənin ən pik nöqtəsində tamaşaçılarla uzun müddətlik ayrılırıq. 2020-ci ildə biz çox gözəl layihələrlə yenidən tamaşaçılarla olacağıq. M Group Production çox maraqlı layihələr düşünüb. Aparıcısı da mən olacam. İstəmirəm ki, sadəcə maşın şou ilə yadda qalın. Ona görə də özümü yeni layihələrdə sınayacam. Bizim yeni reality şovumuz var. Qeyd edim ki, bu da çox maraqlı layihə olacaq. Eyni zamanda əziyyəti də maşın şoudan çoxdur, deyə xalq artisti bildirib.